Çavuşoğlu'ndan Bayramov'la görüşü barədə paylaşım. Biz bütün dünyaya nümunə olan əlaqələrimizi və regional prosesləri dəyərləndirdik. Qafqaz Info xəbər verir ki, bu sözləri Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla görüşündən sonra Twitter hesabında yazıb. Can Azərbaycanın Xarici İşlər Naziri, qardaşım Ceyhun Bayramov, sizi Ankara'da qonaq eləməkdən məmnunam. Biz bütün dünyaya nümunə olan əlaqələrimizi və regional prosesləri dəyərləndirdik. Qardaş Azərbaycanı bundan sonra da hər sahədə dəstəkləyəcəyik deyə Çavuşoğlu paylaşımında qeyd edirik. Qeyd edək ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyədə rəsmi səfərdədir.